Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Hər vaxtınız xeyir. İyulun 6-sında Şuşada Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşü keçirilib. Prezident İlham Əliyev Şuşada Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə iştirak edən dövlət və hökumət başçılarını qarşıladı. Sonra qeyri-rəsmi zirvə görüşü başladı. Dövlətimizin başçısı görüşdə çıxış etdi. Hörmətli dövlət və hökumət başçıları, əziz dostlar, mən sizin hamınızı ürəkdən salamlayıram Azərbaycana, Qarabağa,
hoş gəlmişsiniz. Türk Dövlətləri Təşkilatının ildə bir dəfə qeyri-rəsmi zirvə görüşünün keçirilməsi ilə bağlı təşəbbüsümü dəstəklədiyiniz və dəvətimizi qəbul edərək Şuşa şəhərinə gəldiyiniz üçün təşəkkür edirəm. Türk ölkələri ilə əlaqələrin genişləndirilməsi Türk dünyasının və Türk Dövlətləri Təşkilatının gücləndirilməsi Azərbaycanın xarici siyasətinin prioritet istiqamətidir. Azərbaycan həmişə Türk dünyasının sıx birləşməsi, onun siyasi, iqtisadi və hərbi qüdrətinin artması, qlobal arenada güc mərkəzinə çevrilməsi naminə səylər göstərmişdir. Türk Dövlətləri Təşkilatı dünya miqyasında güc mərkəzlərinin birinə çevrilməlidir. Biz böyük coğrafi məkanı əhatə edirik. Üz ölkələrdə müsbət demoqrafik dinamika müşahidə olunur. Hərbi potensialımız döyüş meydanlarında özünü dəfələrlə göstərmişdir. Zəngin təbii resurslarımız, onların nəqli üçün müasir infrastruktur, Mərkəzi Asiyanı, Qafqazı, Aralıq və Qara dəniz limanları ilə birləşdirən nəqliyyat dəhlizləri, zəngin və qədim tariximiz, mədəniyyətimiz bizim böyük sərvətimizdir. Xalqlarımızın ənənəvi dəyərlərə sadiqliyi və bir etnik köklərə malik olmaları ölkələrimizi sıx birləşdirir. 21-ci əsr Türk dünyasının inkişafı əsri olmalıdır. Keçən ilin sentyabrın 20-sində Azərbaycan öz ərazi bütövlüyünü və suverenliyini tam bərpa edəndən sonra Şuşada keçirilən bu zirvə görüşü rəmzi məna daşıyır. Qarabağın tacı olan Şuşa şəhəri həmişə Azərbaycanın və regionun mədəni və ictimai-siyasi həyatının mühüm mərkəzlərindən biri olmuşdur. Şuşanın 1992-ci ilin mayında Ermənistan tərəfindən işğal edilməsi Azərbaycan xalqının böyük faciəsi idi. Azərbaycan xalqı bu işğalla heç vaxt barışmamış, həmişə Şuşaya və digər işğal altında olan ərazilərimizə qayıtmaq arzusu ilə yaşamış və buna nail olmuşdur. 2020-ci ildə 44 günlük vətən müharibəsi zamanı Azərbaycan ordusu döyüş meydanında 300-dən çox şəhər və kəndi Ermənistanın təxminən 30 il davam edən işğalından azad etmişdir. 2020-ci il noyabrın 8-də Şuşanın işğaldan azad edilməsindən sonra Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur olmuş və beləliklə 2-ci Qarabağ müharibəsi başa çatmışdır. Noyabrın 8-i hər il Azərbaycanda zəfər günü kimi qeyd edilir. Sərəncamımla 2021-ci ildə Şuşa şəhəri Azərbaycanın mədəniyyət paytaxtı elan olundu. 2022-ci il Qarabağ xanı Pənahali xan tərəfindən Şuşanın təməlinin qoyulmasının 270-ci il dönümü ilə əlaqədar Azərbaycanda Şuşa ili elan edilmişdir. Türksoy tərəfindən Şuşa şəhəri 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı, İSESCO tərəfindən isə 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan edilmişdir. Qardaşım Rəcəb Tayyip Erdoğanla Azərbaycan və Türkiyənin rəsmi müttəfiqliyinin əsasını qoyan Şuşa bəyannaməsi də 2021-ci ildə məhz Şuşada imzalanmışdır. Bugün Qarabağ bəyannaməsi də Şuşada imzalanacaq. Hörmətli həmkarlar, bugün Qarabağ və Şərqi Zəngəzurda böyük qayıdış proqramı icra olunur. İşğal dövründə Ermənistan bu ərazilərdə bütün şəhər və kəndləri yerlə yeksan etmişdir. İndi isə bu torpaqlara həyat qayıdır. Böyük qayıdış proqramının icrası çərçivəsində bugünə qədər 8000-ə yaxın keçmiş məcburi köçkün Laçın, Füzuli, Şuşa və Xocalı şəhərlərinə və 4 kəndə qayıdıb. Bu ilin sonuna qədər 20000 insan azad edilmiş torpaqlara qayıdacaq. Türk dövlətlərinin rəhbərlərinin azad edilmiş torpaqlara səfərləri qardaşlıq həmrəyliyinin təzahürüdür.
Türkiyə Prezidenti Şuşa, Füzuli, Zəngilan və Cəbrayla, Özbəkistan və Qazaxıstan Prezidentləri Şuşa və Füzuliyə, Qırğızistan Prezidenti Füzuli və Ağdama səfərlər etmişlər. Fürsətdən istifadə edərək qardaşlığımızın rəmzi olan Məktəb və Yaradıcılıq Mərkəzinə və eləcə də tikiləcək məktəblərə görə qardaş ölkələrin dövlət və hökumət başçılarına bir daha təşəkkürümü bildirirəm. Əziz dostlar, hesab edirəm ki, Türk Dövlətləri Təşkilatının cari büdcəsi və strukturu bizim birlikdə nəzərdə tutduğumuz hədəflərin reallaşdırılması üçün yetərli deyil. Buna görə Azərbaycan bugünlərdə katibliyin hesabına 2 milyon ABŞ dolları məbləğində vəsait köçürmüşdür. Şərq-qərb nəqliyyat dəhlizinin genişləndirilməsi qarşımızda duran prioritet məsələlərdən biridir. Orta dəhlizin ayrılmaz bir hissəsi olan Bakı-Tbilisi-Kars dəmir yolunun illik yük aşırma qabiliyyəti Azərbaycanın əlavə sərmayəsi nəticəsində 1 milyondan 5 milyon tona çatdırılıb. Xəzər dənizində 50-dən çox ticarət gəmisi olan Azərbaycan, Türk dövlətləri üçün önəmli tranzit xidmətləri göstərir. Artan yük daşımaları nəzərə alaraq, hazırda Bakı gəmi qayırma zavodunda 6 gəmi inşa edilir. Gələn il ölkəmizin 9-cu beynəlxalq hava limanı Laçında istismara veriləcək. Ələt beynəlxalq ticarət limanının yük ötürmə qabiliyyəti 15 milyondan 25 milyon tona qədər genişləndiriləcək. Bu ilin may ayında İstanbulda Türk İnvestisiya Fondunun təsis iclasının keçirilməsi iqtisadi əlaqələrimizin daha da dərinləşməsinə xidmət edən növbəti bir uğurlu addımdır. İnanıram ki, fond vasitəsilə bir çox sahələrdə birgə layihələrə sərmayə qoyulacaqdır. Enerji sahəsində strateji tərəfdaşlığımız, o cümlədən bərpa olunan enerji və enerji səmərəliyi sahəsində əməkdaşlığımız çox əhəmiyyətlidir. Xəzər dənizi vasitəsilə Azərbaycan üzərindən Avropa və Asiya arasında fiberoptik telekommunikasiya marşrutu yaratmaq məqsədi daşıyan rəqəmsal İpək yolu layihəsi də mühüm təşəbbüslərdən biridir. Bildiyiniz kimi, bu il Azərbaycan COP29 konferansına ev sahibliyi edəcək. Fürsətdən istifadə edərək sizin hər birinizi bir daha COP29-a dəvət edirəm. COP29-a sədriliyi və bu tədbirin Bakıda keçirilməsini beynəlxalq ictimaiyyət tərəfindən ölkəmizə olan böyük etimadın bariz nümunəsidir. 200-ə yaxın ölkə bizim namizədliyimizi yekdilliklə dəstəkləmişdir. Azərbaycan qoşulmama hərəkatında 4 il sədrili dövründə əldə etdiyi təcrübədən istifadə edərək inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında həmrəyliyin gücləndirilməsi, konsensusa nail olunması üçün səylərini əsirgəməyəcək. Əminəm ki, bugün imzalayacağımız Qarabağ bəyannaməsi, qəbul etdiyimiz qərarlar Türk dünyasının həmrəyliyini və eyni zamanda Türk Dövlətləri Təşkilatının beynəlxalq nüfuzunu daha da gücləndirəcəkdir. Görüşün əhəmiyyətindən danışan Qazaxıstan Respublikasının prezidenti Kasım-Jomart Tokayev Azərbaycanla Ermənistan arasında sülhün bərqərar olması istiqamətində müsbət tendensiyanı da vurguladı. Bizim quş-quatımız birlikdə Ümumiyyətlə, istənilən münaqişə və qarşıdurmanı həll etməyin bir yolu var. Bu, konstruktiv dialoqdur. Bu mənada sədrliyimiz çərçivəsində biz vasitəçiliyə xüsusi diqqət yetiririk. Mən Azərbaycanla Ermənistan arasında sülhün bərqərar olması istiqamətində müsbət tendensiyanı vurgulamaq istərdim. Biz barışığa yönəlmiş addımları alqışlamalıyıq. Biz Bakı və İrəvan arasında sülh danışıqları üçün platformamızı təklif etməyə hər zaman hazırıq. Kasım-Jomart Tokayev ölkələrimiz arasında yüksək səviyyəli əlaqələrə toxundu, bu il Azərbaycanda keçiriləcək COP29-un əhəmiyyətini vurguladı. Transxəzər beynəlxalq nəqliyyat marşrutunun bütün potensialı istifadə olunmalıdır. Bugün bu istiqamətdə konteyner daşımalarının həcmi kəskin şəkildə artıb.
Biz nəqliyyat daşımalarının vaxtını azaltmaq üçün multimodal rəqəmsal platforma, rəqəmsal ticarət dəhlizi yaratmışıq. Bu istiqamətdə Azərbaycanla sıx əməkdaşlıq edirik. Biz iqlim məsələləri ilə bağlı Türk dünyası ilə əməkdaşlığı gücləndirməyə hazırıq. Bununla əlaqədar biz bu il Azərbaycanda keçiriləcək COP29 iqlim konferansının işində fəal iştirak etməyi planlaşdırırıq. Qırğız Respublikasının prezidenti Sadır Japarov da çıxış etdi. Hörmətli cənab prezident, hörmətli dövlət başçıları, hörmətli baş katib, hörmətli tədbir iştirakçıları və qonaqlar, Türk dilli dövlətlərin qeyri-rəsmi zirvə görüşündə sizi görməkdən məmnunam. Görüşümüz Azərbaycanın Qarabağ bölgəsinin rəmzi və incisi olan və Türk xalqlarının birliyi və həmrəliyinin yeni rəmzi olan tarixi Şuşa şəhərində baş tutur. İlk öncə Azərbaycan Respublikasının prezidenti, hörmətli İlham Heydəroğlu Əliyevə ənənəvi qonaqpərvərlik və yüksək səviyyəli hazırlığa görə dərin minnətdarlığımı ifadə etmək istəyirəm. Sevindirici haldır ki, bu ilin noyabr ayında ilk dəfə qardaş ölkə olan Azərbaycan ən vacib qlobal forumlardan birinə, COP29, BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasına ev sahibliyi edəcək. Əminəm ki, Azərbaycanın COP29-un sədirliyi qarşıdan gələn konfransın gündəliyində duran məsələlərin, o cümlədən iqlim maliyyələşməsini əhəmiyyətli dərəcədə irəli apara biləcək. Azərbaycanın bərpa olunan enerji mənbələrini, o cümlədən Azərbaycanın COP29 sədirliyi çərçivəsində aktiv inkişaf etdirdiyini və təşviq etdiyini nəzərə alaraq, biz Azərbaycan tərəfinə və ümumilikdə üzv dövlətlərinə bərpa olunan enerji mənbələri ilə bağlı birgə layihələri həyata keçirmək üçün çağırış edirik. Tədbirin yüksək səviyyədə təşkilinə görə Azərbaycan Prezidenti İlham Əliyevə ünvanlanan təşəkkürlərə səmimi qəlbdən qoşulduğunu bildirən Özbəkistan Prezidenti Şavkat Mirziyoyev dedi. Sizlər ilə Türk dünyasının kültür başkəntlərindən biri olan Şuşa şəhərində buluşmamızın dərin bir anlamı var. Güzel Qarabağın mücevheri sayılan bu kutsal şehir, Azərbaycan halkının tükenmez cesaretini, eşsiz metanetini, gerçek yiğitliğini ve birliğini açıkça gösteren tarihi zaferin parlak bir simgesidir. 20. yüzyılın büyük siyasetçisi ve devlet adamı, bağımsız Azərbaycan devletinin kurucusu muhterem Haydar Aliyev'in sözleriyle konuşacak olursak, Şuşa olmadan Qarabağ olmaz, Qarabağ olmadan Azərbaycan olmaz. Nitekim bu eşsiz şehir sadece Azerbaycan'ın değil, belki tüm Türk halklarının gönlünde ayrı bir ihtiram ve gurur, iftihar duygularını uyandırıyor. Hali hazırda tarihi adaletin karar bulduğu bir zamanda ve Azerbaycan'ın bağrına geri dönen Qarabağ'da Sayın İlham Aliyev'in önderliğinde yürütülen devasa bayındırlık işlerine, mimari abidelerin ve kültürel anıtların ihya edilmesine dönük, eşi benzeri görülmemiş hummalı çalışmalara doğrudan tanık oluyoruz. Siz değerli kardeşimizin böylesi hayırlı işleri yakın dostlarınız olarak bizleri sonsuz sevindiriyor, gurur veriyor. Ortak çabalarımız ve özel ilgimizle bu paha biçilmez şehrin örneğinde tüm Qarabağ gelecekte ebedi dostluğumuzun gerçek bir simgesi haline geleceğine inanıyorum. 5 il əvvəl məhz Azərbaycanda Türk Dövlətləri Təşkilatına üzv olduqlarını xatırladan Özbəkistan Prezidenti bildirdi ki, ötən qısa dövrdə üzv ölkələrlə 30-dan çox önəmli sahədə qarşılıqlı faydalı və çoxşaxəli əməkdaşlıq qurulub. Şavkat Mirziyoyev bu zirvə görüşünün qlobal risk və təhdidlərin artdığı, qarşılıqlı inam böhranının daha da dərinləşdiyi bir vaxtda reallaşdığını bildirdi. Böylesinə karmaşık bir durumda ebedi kardeşlik ruhundan güç alan ilişkilerimizi yeni bir niteliksel seviyeye çıkarmayı, ortak yaklaşımlar geliştirmeyi zamanın kendisi talep ediyor. Bu minvalde bugünkü toplantımızın ulaşım, karşılıklı bağlantısallık ve iklim hareketi yoluyla sürdürülebilir bir gelecek inşa etmek teması ile düzenlenmesi büyük önem taşıyor. Özbəkistan Prezidenti bu ilin noyabrında Bakıda keçiriləcək COP29-a da toxundu. Bu tədbirin bütün ölkələr üçün böyük tarixi hadisə olduğunu vurğuladı.
İklim değişikliği konusunda dünya liderlerinin başarılı bir zirve yapmasını canı gönülden diliyoruz. Biz bu prestijli konferansa aktif olarak katılmaya ve bu konuda Azerbaycan'a mümkün olan her türlü yardımı sağlamaya hazırız. Türkiye Respublikası'nın vize prezidenti Cevdet Yılmaz çıkış etti. Sayın Cumhurbaşkanları, Türk dünyasının saygıdeğer liderleri, sayın bakanlar, sayın Türk Devletleri Teşkilatı Genel Sekreteri, kıymetli katılımcılar. Sizleri Sayın Recep Tayyip Erdoğan Cumhurbaşkanımız adına saygıyla selamlıyorum. Türk dünyasının kültür başkentlerinden Karabağ'ın incisi Azat Şuşa'da bulunmaktan büyük bir mutluluk duyuyorum. Ev sahibi Can Azerbaycan'a, Cenab-ı Prezident Sayın İlham Aliyev Beyefendi'ye ev sahiplikleri için şükranlarımı sunuyorum. Saygıdeğer liderler, bundan 3 yıl önce 15 Haziran 2021'de bu kadim şehirde Türkiye ve Azerbaycan arasındaki eşsiz ilişkileri taçlandıran Şuşa Beyannamesi imzalandı. 8 Kasım 2020 tarihinde Şuşa'nın işgalden kurtarılmasıyla Azerbaycan'ın 44 günlük vatan muharebesindeki zaferi de resmi olarak ilan edilmişti. Aradan geçen sürede azat olan tüm bölgelerde olduğu gibi Şuşa'daki kalkınma ve gelişime gururla şahit oluyoruz. Bir kez daha Karabağ Azerbaycan'dır ve hep Azerbaycan kalacaktır diyoruz. Biz başından beri bu zaferi sadece işgalin sonu değil, Güney Kafkasya'da barış, istikrar ve refah yolunda tarihi bir fırsat penceresinin açılışı olarak gördük. Bu çerçevede müzakereleri büyük emek ve titizlikle yürütülen Azerbaycan ile Ermenistan arasındaki barış anlaşmasının bir an önce imzalanmasının, Güney Kafkasya'da kapsamlı bölgesel çözümün önümüzdeki en büyük engeli ortadan kaldıracağına inanıyorum. Güney Kafkasya'da kalıcı barış ve istikrarın tesisi sadece bölge ülkeleri için değil, bölgesel ulaşım hatlarının nihayet açılacak olması nedeniyle küresel güvenlik ve bağlantısallık bakımından da büyük önem taşımaktadır. Söz konusu hatların açılması bölgesel işbirliğini arttırarak Orta Asya, Karadeniz ve Hazar havzaları dahil tüm Türk dünyası için büyük avantajlar yaratacak, yeni fırsatları beraberinde getirecektir. Uluslararası kurumların 10 yıllar boyunca Azerbaycan'a yönelik adaletsizliğe kayıtsız kalmasına rağmen Azerbaycan halkı Sayın Prezident İlham Aliyev'in kararlı liderliğinde kendi kahramanlığı sayesinde hakkını geri almıştır. Birinci Karabağ Savaşı sonrasında yerlerinden edilen 1 milyon Azerbaycanlı kardeşimiz için sesini çıkarmayan devletlerin bugün haksız ve temelsiz suçlamalarla kardeş Azerbaycan'ı hedef almaları hiçbir şekilde kabul edilemez. Türk dünyası olarak bu temelsiz suçlamalara karşı Azerbaycan'a güçlü destek vermemiz kardeşliğimizin olduğu kadar adaletin de gereğidir. Türk Dövlətləri Təşkilatının Türk dilli ölkələr arasında yüksək səviyyədə əməkdaşlığın əyani təzahürü olduğunu vurğulayan Cevdet Yılmaz bu əlaqələrin daha da möhkəmləndirilməsi üçün səylərin gücləndirilməsinin vacibliyini qeyd etdi. Türk dünyasının saygıdeğer liderleri, küresel düzlemde yaşanan gelişmeler enerji arz güvenliğinin ve enerji alanında işbirliğinin önemini bir kez daha ortaya koymuştur. Kaynak açısından zengin ve önemli coğrafi konumda yer alan Türk devletlerinin rolü bu düzlemde kritik önem taşımaktadır. Doğu ile Batı'yı birbirine bağlayan büyük ölçekli enerji ve ulaşım altyapısı projelerini hep birlikte başarıyla hayata geçiriyoruz. Azerbaycan ile bu alanda hayata geçirdiğimiz projeler örnek niteliğindedir. Başta Türkmen doğalgazı olmak üzere Hazar ötesi kaynakların Türkiye ve Avrupa'ya taşınması hem bizlerin ulusal refahına hem de Avrupa'nın enerji güvenliğine katkı sağlayacaktır. Türk Devletleri Teşkilatı bünyesinde enerji mekanizmasının kurulmasından memnuniyet duymaktayız. Bu kapsamda
ortak projeler geliştirilmesini desteklemekteyiz. Azerbaycan'ın Birleşmiş Milletler İklim Değişikliği 29. Taraflar Konferansı'na, COP29'a ev sahipliği yapacak olmasından büyük bir memnuniyet duyuyoruz. Özellikle iklim finansmanı konusunda önemli kararların alınacağı bu konferans kapsamında ve hazırlık sürecinde birçok başlık altında yakın işbirliğimizi ve desteğimizi sürdüreceğiz. Azerbaycan'ın bu konferansa ev sahipliği bölgesel işbirliği açısından da büyük önem taşıyor. Bu bağlamda Azerbaycan'ın konferansta Türk Devletleri Teşkilatı'nın bir girişimine yer verilmesi veya ortak bir yan etkinlik düzenlenmesi yönündeki önerisini memnuniyetle karşılıyoruz. Bugün Şuşa'da KKTC Cumhurbaşkanı Sayın Ersin Tatar'ı aramızda görüyor olmaktan büyük mutluluk duyuyoruz. Cenab-ı Prezident Sayın İlham Aliyev'e göstermiş oldukları hassasiyet için teşekkürlerimizi sunuyoruz. Sayın Tatar'ın bir sonraki Bişkek zirvesine de katılmasını arzu ediyoruz ve bu konuda sizlerin desteklerini bekliyoruz. Bugün imzalanacak olan Karabağ Deklarasyonu'nun da hayırlara vesile olmasını temenni ediyorum. Sizleri saygıyla selamlıyor. Ev sahibi Can Azerbaycan'a, çok kıymetli Cenab-ı Prezident Sayın İlham Aliyev'e şükranlarımı sunuyorum. Teşkilat üyesi dost ve kardeş ülke halklarına muhabbetlerimi iletiyorum. Teşekkür ediyorum. Zirve görüşündə çıxış edən Macaristanın baş naziri Viktor Orban Şuşada keçirilən bu mötəbər tədbirə dəvətə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. İlk növbədə icazə verin Prezident Əliyevə Şuşada, bu şəhərdə bizi qəbul etdiyinə və sizi burada görmək imkanı yaratdığına görə minnətdarlığımı bildirim. Hazırda regionda minlərlə insana sülh şəraitində yaşamaq imkanı verdiyinə görə Prezident Əliyevə dərin ehtiramımızı bildiririk. Arzu edirik ki, bu fürsət ən qısa zamanda Avropada da əldə edilsin. Hazırda Ukraynadakı müharibə nəticəsində dünyanın müxtəlif bloklara bölünməsi risklərinin olduğunu vurğuladı. Kədərli tarixi təcrübələrimizə əsaslanaraq, sülhə hörmət naminə qlobal əməkdaşlığı bərpa etmək üçün ünsiyyət və qarşılıqlı fəaliyyət dövrünə üstünlük verərdik. Bu mübarizədə sizə güvənirik. Biz Türk Dövlətləri Təşkilatına Qərblə Şərq arasında əməkdaşlıq üçün çox vacib bir təşkilat kimi baxırıq. Başnazir Viktor Orban çıxışında Macaristanın Avropa İttifaqına sədirliyinin prioritetlərindən danışdı. Yüksək qonaqpərvərliyə görə Prezident İlham Əliyevə bir daha təşəkkürünü bildirdi. Şimali Kipr Türk Cümhuriyyətinin Prezidenti Ersin Tatar bu tədbirə dəvətə görə dövlətimizin başçısına təşəkkürünü bildirdi. Türk dünyasının mavi başkenti Şuşada azad olunmuş bu güzel topraklarda Azərbaycan Cumhurbaşkanı Sayın İlham Əliyevin ev sahipliğinde bu zirvede aranızda bulunmaktan dolayı duyduğum büyük memnuniyeti tekrar belirtmek istiyorum. Öncelikle Azerbaycan Cumhurbaşkanı Sayın İlham Aliyev'e bugüne kadar Kuzey Kıbrıs Türk Cumhuriyeti'ne vermiş olduğu büyük destek ve Şuşa zirvesine bizleri de davet etmesinden dolayı kendisine çok teşekkür etmek istiyorum. Azerbaycan halkının geleneklerinin bir sembolü, zengin ve görkemli bir tarihe sahip olan Şuşa, dünya kültür hazinesine büyük katkılarda bulunmuş birçok önemli sanatçı, müzisyen, mimar, ressam ve yazarın yetiştiği kadim bir şehirdir. Uzun yıllar Ermeni işgali altında kalan Şuşa, 27 Eylül 2020'de başlayan 44 günlük vatan muharebesi sonucunda Muzaffer Başkomutan İlham Aliyev liderliğindeki kahraman Azerbaycan ordusu tarafından 8 Kasım 2020 tarihinde işgalden kurtularak azat edilmiştir. Can Azerbaycan'ın vatan muharebesinin ardından Karabağ'da 30 yıldır süren İşgal sona ermiştir. Bu tarihi başardan büyük bir gurur ve sevinç duyuyoruz. Genelde Karabağ, özellikle Şuşa, 44 günlük vatan muharebesinde ve devamında yaşanan gelişmeler bağlamında Türk dünyasındaki birlik ve beraberliğin sembolü haline gelmiştir. En büyük gücümüz Türk dünyasının birlik, beraberlik ve dayanışmasıdır. Bir araya geldiğimizde, dayanışmamıza gösterdiğimizde neleri başarabileceğimizi ortaya koyduğumuz simge bir yerde bulunuyor.
Bu cihetle Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin Türk dünyasının ayrılmaz parçası olarak bugün kadim Şuşa'da bulunması son derece önemli ve tarihi bir olaydır. Türk Dövlətləri Təşkilatının baş katibi Quban Üçbək Ömüralıyev Azərbaycanın təşkilata verdiyi töhfəni vurguladı və COP29-un ölkəmizdə keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. Naxçıvan Maxuldaşlısının düzülgönün 15 yıllığında Mən ilk növbədə Naxçıvan razılaşmasının 15 illiyi ilə əlaqədar İlham Heydəroğlu Əliyevə dərin minnətdarlığımı bildirmək istərdim. Təsadüf elə gətirib ki, Şuşa mədəni paytaxt elan edilib və bu iclası burada keçirməyimiz rəmzi məna kəsbidir. Orta dəhliz qlobal ticarətin həyati əhəmiyyət kəsb edən arteriya rolunu oynayır. İki ölkə arasında ən təhlükəsiz və ən qısa marşrut vəd edən bu dəhliz sadəcə mallar üçün yol deyil, bu iqtisadi artım. İnnovasiyalar və əməkdaşlıq üçün xilas kəməridir. Zəngəzur dəhlizi şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizləri arasında mühüm bağlantı olacaq. Mən qabaqcıl təşəbbüs olan dünya ictimaiyyətinin ən aktual məsələlərindən birinin müzakirəsi üçün bütün dünyadan minlərlə insanı bir araya gətirəcək COP29-a ev sahibliyi edəcəyi münasibəti ilə qardaş Azərbaycanı təbrik etmək istərdim. Türk Dövlətləri Təşkilatının 10-cu sammitində dövlət başçıları heyət və büdcəmizin artırılmasını dəstəklədilər. Sizin bugün qeyd olunan məsələlərlə bağlı qəbul etdiyiniz qərar sözsüz ki, bizim təşkilatımızı gücləndirəcək. Bu mənada biz Azərbaycan Prezidenti, Zat-Aliləri Cənab Əliyevin qeyd etdiyi kimi, Azərbaycanın verdiyi töhfəni, büdcəmizə 2 milyon Amerika Birləşmiş Ştatları dollarının ayrılmasını yüksək qiymətləndiririk. Çıxışımın sonunda qeyd edim ki, hesab edirəm, zat-aliləriniz tərəfindən bugün imzalanacaq Qarabağ bəyannaməsi qardaşlıq əlaqələrinin daha da dərinləşməsi istiqamətində daha bir mühüm addım olacaq. Türk Dövlətləri Təşkilatının Ağsaqqallar Şurasının sədri Binəli Yıldırım bu görüşün məhz Şuşada keçirilməsinin mühüm amil olduğunu dedi. Bugün Şuşada, tarixi şəhirdə, mədəniyyət baş şəhərində Bu Türk Devletleri Teşkilatı zirvesinin toplanmasının ayrıca tarihi bir önemi var. Şuşa'nın işgalden kurtuluşunun hemen sonrasında 2021 Haziran'ında Sayın Cumhurbaşkanımızla beraber buradaydık ve Şuşa beyannamesini imzalanmasına şahitlik etmiştik. O günden bugüne Şuşa'daki gelişmeleri büyük bir heyecanla ve dikkatle takip ediyorum. O günlerde yerle yeksan olmuş harabe bir şehir tekrar ayağa kalkıyor. Bunun için çok değerli Cumhurbaşkanı Cenab İlham Aliyev beyefendiye teşekkür ediyorum. Binəli Yıldırım iqlim dəyişikliyi və orta dəhliz mövzularının diqqət mərkəzində olduğunu nəzərə alaraq, bugünkü tədbirin bu baxımdan böyük əhəmiyyətə malik olduğunu vurguladı. 2004 yılında Sayın Cumhurbaşkanımızla beraber fikir olarak planladığımız Bakü-Tiflis-Kars demiryolu tikintisinin gerçekleştirilmesinde büyük bir liderlik yaptı. Gürcistan'ın projeye olan mesafeli duruşunun açılmasında Sayın Başkanımızın önemli katkıları oldu. Bugün Bakü-Tiflis-Kars'ın yapılmış olması ortak koridorun kopuk halkasının tamamlanması anlamına geliyor. Ve orta koridor artık daha etkin kullanmakla beraber bugün olması gereken kapasitenin üçte birine ancak ulaşabilmiştir. 2030 yılına kadar bu güzergahtan taşınacak yükleri 11 milyon tona çıkarmamız pekala mümkündür. Bunun için yapılması gereken bazı işler var, bazı adımlar var. Bu Şuşa zirvesinde gösterdiğiniz sıcak karşılama ev sahipliği için bir kez daha zatenize
ekibinize teşekkür ediyorum. Ve bu toplantıda Orta Koridor'un ana değerlendirme konusu olarak seçilmiş olması teşkilatımızın geleceği açısından ve aynı zamanda ortak hedeflerimize, 2040 vizyonumuza ulaşma yönündeki stratejik planımıza çok uygun bir çalışma olmuştur. Bunu burada sizlerle paylaşmak ve bu koridorun daha da geliştirilmesini sağlamak adına yapılabilecekleri ifade etmekten büyük bir memnuniyet duydum. Bana bu fırsatı verdiğiniz için bir kez daha teşekkür ediyor. Hepinize saygılar sunuyorum. Daha sonra Türk Devletleri Təşkilatının Katibliyinin heyəti və büdcəsinin artırılmasına dair qərar imzalandı. Dövlətimizin başçısı yekun nitqlə çıxış etdi. Əziz dostlar, bugün biz Türk dünyasının birliyini bir daha təsdiqlədik. Birgə həyata keçirdiyimiz layihələrin icrasına yeni təkan verdik. Noyabrda Bakıda keçiriləcək COP29-la əlaqədar iqlim dəyişikliyinin mənfi fəsadları ilə mübarizədə birgə fəaliyyət göstərməyin vacibliyini vurğuladıq. Tarixən dünya sivilizasiyasına böyük töhfələr vermiş Türk sivilizasiyasının tədqiq və təşviq edilməsi, Türk Dövlətləri Təşkilatının digər beynəlxalq təşkilatlarla əlaqələrinin genişləndirilməsinin əhəmiyyətini bir daha qeyd etdik. Əminəm ki, bugünkü müzakirələr, qəbul etdiyimiz qərarlar Türk Dövlətləri Təşkilatının gücləndirilməsi işinə öz töhfəsini verəcəkdir. Fürsətdən istifadə edərək, hazırda Türk Dövlətləri Təşkilatına sədrlik edən Qazaxıstan Prezidenti hörmətli Kasım-Jomart Tokayeva təşəkkürümü bildirirəm. Əminəm ki, qarşıdan gələn Bişkek zirvə görüşündə səmərəli və nəticə yönümlü müzakirələrimizi davam etdirəcəyik. İndi isə sizi Qarabağ bəyannaməsini imzalamağa dəvət edirəm. Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşünün Qarabağ bəyannaməsi imzalandı.
Prezident İlham Əliyevin adından Türk Dövlətləri Təşkilatı dövlət və hökumət başçılarının şərəfinə nahar verildi. Prezident İlham Əliyev İran İslam Respublikasının yeni seçilən prezidenti Məsud Pezeşkiyana təbrik ünvanlayıb. Təbrikdə deyilir: "Hörmətli cənab Pezeşkiyan, İran İslam Respublikasının prezidenti vəzifəsinə seçilməyiniz münasibətilə sizi ürəkdən təbrik edirəm. Biz Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında ortaq dini mədəni köklər, dostluq və qardaşlıq kimi möhkəm təməllər üzərində qurulmuş münasibətlərə böyük əhəmiyyət veririk. Ötən 10 illiklər ərzində qarşılıqlı faydalı əməkdaşlığımızın bütün sahələrdə, xüsusilə də iqtisadiyyat, nəqliyyat, energetika və humanitar sahələrdə dinamik inkişaf edərək bugünkü səviyyəyə yüksəldilməsi və yeni məzmun kəsb etməsi bizi sevindirir. Bugün qarşılıqlı hörmətə və mehriban qonşuluğa əsaslanan Azərbaycan-İran əlaqələrinin gələcək inkişaf istiqamətlərinə dair əldə edilmiş razılaşmalar, icra olunan birgə layihələr ölkəmizin rifahına, bütövlükdə regionun davamlı inkişafına və təhlükəsizliyinə xidmət edir. Əminəm ki, birgə səylərimizlə xalqlarımızın və ölkələrimizin mənafeləri naminə Azərbaycanla İran arasında ənənəvi dostluq münasibətlərinin daha da möhkəmlənməsinə, qarşılıqlı maraq doğuran əməkdaşlığın genişlənməsinə nail olacağıq. İki tərəfli əməkdaşlığımızın inkişaf perspektivləri ətrafında fikir mübadiləsi aparmaq məqsədi ilə sizi Azərbaycana səfərə dəvət edirəm. Sizə ən xoş arzularımı çatdırır, dost və qardaş İran xalqının rifahı naminə qarşıdakı məsul fəaliyyətinizdə uğurlar arzulayıram. Hörmətlə, İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti." Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Kir Starmerə də təbrik ünvanlayıb. Təbrikdə deyilir: "Hörmətli cənab baş nazir, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri vəzifəsinə təyin olunmağınız münasibətilə sizi ürəkdən təbrik edirəm. Azərbaycanla Birləşmiş Krallıq arasında ənənəvi dostluq və çoxşaxəli əməkdaşlıq münasibətləri bizim üçün xüsusi əhəmiyyət kəsb edir. Enerji sektorunda uzunmüddətli və səmərəli birgə fəaliyyətimiz qlobal enerji təhlükəsizliyinin təminatına mühüm töhfə verir. Eyni zamanda bərpa olunan enerji mənbələri, yaşıl enerjiyə keçid və dekarbonizasiya məsələləri bu gün Azərbaycan-Birləşmiş Krallıq iki tərəfli tərəfdaşlıq gündəliyində aparıcı yer tutur. Bu baxımdan yaxın və etibarlı tərəfdaşımız olan BP ilə təmiz enerjiyə keçid sayəsində uğurlu işbirliyimizi xüsusi qeyd etmək istərdim. Azərbaycanın cari ilin noyabr ayında ev sahibliyi edəcəyi COP29 çərçivəsində də əməkdaşlığımızın davam etdiriləcəyinə dair inamımı ifadə edirəm. Ölkəmizin işğaldan azad edilmiş ərazilərində minaların təmizlənməsi işinə Birləşmiş Krallığın verdiyi töhfəni yüksək qiymətləndiririk. Əminəm ki, Azərbaycanla Birləşmiş Krallıq arasında qarşılıqlı etimad və dəstəyə əsaslanan dövlətlərarası münasibətlərin möhkəmləndirilməsi, əməkdaşlığımızın daha da inkişaf edərək yeni səviyyəyə qaldırılması istiqamətində birgə səylərimizi bundan sonra da uğurla davam etdirəcəyik. Sizə ən xoş arzularımı yetirir, qarşıdakı məsul fəaliyyətinizdə uğurlar diləyirəm. Hörmətlə, İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti." Belə ASTV Xəbər komandasının hazırladıqlarını izlədiniz. Hələlik.